Əziz əkinçilər, istixanamıza xoş gəldiniz. Bildiyiniz kimi, bugünkü mövzumuz istixana şəraitində arılarla, bombus arılarla mayalanmadır. Əvvəlcə, bombus arılarından əvvəl biz istixanada nə üçün hormonlardan istifadə etməməliyik? Hormonlardan istifadə etmə birinci kimyəvi preparat olduğuna görə bu insan sağlamlığı üçün ziyandır. Bir də ki, əgər biz hormonlardan istifadə ediriksə, bu o deməkdir ki, orada hormon varsa mayalanma prosesi düzgün getməyəcək. Getmirsə, içərisində toxum əmələ gəlmir. Toxum əmələ gəlməyən məhsulların içi boş və çəkisi 30% toxum əmələ gələn meyvələrdən daha yüngül olduğuna görə iqtisadi cəhətdən hormonla mayalanma sərfəli deyildir. Arılarla mayalanma sərfəlidir. Bunun ən böyük bizim üçün üstünlüyü nədir? Birinci, arılardan mayalanma zamanı kimyəvi preparatlardan çox az istifadə edirik. Mayalanma prosesi tam təbii getdiyinə görə çəyirdək əmələ gəlir. Çəyirdəyin də əmələ gəlməyi, meyvələrimizin içinin boş olmamağı, meyvələrimizin çəkisinin daha ağır olmağı deməkdir. Həm də hormonla mayalanmanın bizə verdiyən böyük fəsad ondan ibarətdir ki, biz nə qədər yaxşı vurun desək belə, işçi işləyən zaman, o hormonu vurduğu zaman bitkinin baş hissəsinə toxunur. Baş hissəsinə toxunma başının yığışdırmağı deməkdir. Bu da əksərən hormon istifadə olunan istixanalarda 3-cü zambaqdan sonra məhsulun alınmamağı deməkdir. Bu da çox böyük bir məhsul tikisinə gətirib çıxarır. Ancaq arılarla mayalanmada, yəni bombus arılarla mayalanmanın bizə verdiyi ən böyük üstünlük, bitkimizin başı yığışmır, bitkimizin özü tam sağlam olur, mayalanma prosesi düzgün olduğuna görə orada çəkilə gəlir. Bildiyiniz kimi biz həm sağlam məhsul istehsal eləməliyik, həm də ki, bazarımızın raf ömrü, çəkisi çox olmalıdır. Bunlar üçün isə ən səmərəli iş bombus arılarla mayalanmadır. Yəni, mayalanmanı təbiətin öhdəsinə buraxmaq lazımdır. Suni formada ora müdaxilə etmək olmaz.